8-ci sinifdən 3-cü ünitdir. Ünitin adı Colors, yəni rənglər barədə. Orange is the color of fire. Narıncı rəng o da alovun rəngidir. It helps to get things moving. O, hər şeyi cana gətirir. It represents passion and anger to some and liveliness to others. O, bəziləri üçün ehtirası, əsəbi, güclü emosiyanı bildirir. Bəzilərini isə canlılığı. In China, green is a lucky color for brides. Çində gəlinlər üçün yaşıl uğurlu rəng hesab olunur. It is the color of leaves and trees. Bu yaşıl rəng yarpaqların, ağacların rəngidir. It symbolizes growth in nature and its beauty. O, təbiətdəki böyüməni, canlanmanı, gözəlliyi tərənnüm edir. It's also a peaceful color, which can make you feel calm and relaxed. O, həm də çox sakit bir rəngdir. Səni rahatlaşdırıb, sakitləşdirə bilər. It stands for life in some cultures. In others, it symbolizes envy. Bəzi mədəniyyətlərdə o həyatı bildirir, bəzilərində isə paxıllığı. 2-3 il əvvəl What's the color of envy düşmüşdü. Yellow is the color of the sun. Sarı rəng günəşin rəngidir. It is a joyful and musical color. O çox belə şən, musiqili rəngdir. In many countries it can represent fear or money depending on where on the globe you are. Yəni, dünyanın harasında olmasından asılı olmayaraq, yəni bəzi ölkələrdə sarı rəng qorxunu bildirir, bəzilərində pulu bildirir. In some parts of the world it is associated with fertility. Dünyanın bəzi yerlərində isə o məhsuldarlıqla əlaqələndirilir. Blue is a spiritual and intellectual color and encourages daydreaming. Mavi rəng isə çox ruhi, intellektual bir rəngdir. Və arzu xəyalı insanda arzu xəyal etməyə həvəsləndirir. Bunu bilmək maraqlıdır. In spite of some legends, there is really no end of a rainbow. Bəzi əfsanələrə, rəvayətlərə baxmayaraq, göy qurşağının sonu yoxdur. Rainbows are actually full circles. Əslində, göy qurşaqları dairə şəklində olur. But because we can see only a limited distance to the horizon of earth and sky, we see only part of the circle. Amma biz, yəni, yer kürəsindən səma kəsişdiyi yerdə, yəni bu horizontun da üfüqin ancaq bir hissəsini görürük də. Biz tam görə bilmərik. Ona görə də biz bu tam dairəni yox, onun yarısını görürük. Bunu da bilmək maraqlıdır. Flags were invented in China and they had life or death significance and played a vital part in battles. Bayraqlar Çində ixtira olunmuşdu, həm də o deməli döyüşlərdə çox önəmli bir rol daşıyırdı. Yəni mənası da həyatda qalmaq ya ölmək demək idi. If a leader's flag was captured by the enemy, it was all over. Əgər liderin bayrağı, yəni başçının bayrağı düşmən tərəfindən tutulmuşdusa, bu demək ki, artıq hər şey bitdi. Yəni, tənəzzülə uğradı. Strangely enough, the first important flag we know about, which belonged to the first ruler of the Zhou dynasty in about 1100 BC before Christ, was white, a color the people in the West now associate with defeat. Maraqlıdır ki, və ya qəribədir ki, bizim haqqında məlumatı olduğumuz ilk bayraq, deməli, bizim eradan əvvəl 1100-cü illərdə Zhou dinastiyası, dinastiya necə deyirik, Zhou sülaləsinə aid olan bu bayraq ağ rəngdə idi. Əslində isə yəni qəribəsi odur ki, ağ rəng indiki dövrdə, yəni qərb ölkələrində uduzmaqla əlaqələnir. Yəni ağ bayraq qaldırırlar ki, yəni məğlub oluram da bəsdir, bitsin deməkdir. Növbəti mətn. Every year during the Flower Festival, the city of Medellin hosts a week-long schedule of events that include the world-famous parade of solitaires. Hər il gül festivalı ərzində, deməli, Medellin şəhəri bir həftə uzunluğu, bir həftə davam edən bir gül festivalı keçirir.
Bu gül festivalında da dünyaca məşhur deməli, gül paradı baş tutur, baş verir. During the month of August, the Flower Festival attracts people from all around Colombia to the city of Medellin. Deməli, avqust ayı ərzində bütün dünyadan Kolumbiyanın Medellin şəhərinə gül festivalı üçün çox insan gəlir. In fact, tourists arrive in the city from all parts of the world, including the USA, Australia, and Europe, just to witness the special attractions that include a ride on horses, orchid competition, music festivals, and parade of silaters. Yani aslında dünyanın her tarafından gelirler. Avrupa'dan, Avustralya'dan, Avrupa'dan gelirler ki, bunların hamısına öz gözlerine şahit olsunlar. Xüsusən de neye? Demeli, at belinde kaçışlar, Orxideya yarışları, musiqi festivalları, sonra gül paradları. Rich in tradition and botanical excellence, the city of Medellin truly comes alive as it displays its proud heritage in the brilliant colors of its flowers that grow in and around the countryside. Öz deməli ənənəvi botanik, yəni gül çiçəyi də faunası ilə, yox, florası ilə məşhur olan bu Medellin şəhəri sanki canlanır, kımcılar canlanır, öz irsini, illərlə davam edən irsini. Gözəl, brilliant colors of flowers, güllərin gözəl, əsrarəngiz rəngi ilə tərənnüm etdikcə, sanki Ninir proud heritage, yəni fəxr eləyir də bu etdiyi ilə. Öz irsi ilə fəxr edir. Bu güllərdəki, yəni bütün ölkə ətrafında, countryside, hər yerdə, yəni bütün sahələrdə güllər bitir. Yəni bunu da uzun cümlədə deyə məcbur fəlsəfə tərkibindən tərcümə edəm. Yəni ki, ölkənin hər tərəfində bitən bu əsrarəngiz gülləri ilə nümayiş etdirir öz mədəni irsini. Və sanki bununla da canlanır. In fact, you might say this flower festival is as much a part of Medellin's culture identity as the 4th of July is for the USA. Yəni, belə təsəvvür edə bilərik ki, Medellin şəhəri üçün bu gül festivalının keçirilməsi belə mənaca və səviyyəcə ABŞ-da 4 iyul desin, müstəqillik günüdür, yəni nədirsə onun keçirilməsinə bərabərdir. The first flower festival took place in the month of May 1957 under the direction of Arturo Uribe, who was a member of the Tourist Bureau for Medellin. İlk gül festivalı 1957-ci ildə, may ayında Medellin'də turizm bürosunun üzvlərindən biri olan Arturo Uribe tərəfindən, yəni onun başçılığı altında keçirilmişdi. It was his idea that the city of Medellin should honor the prosperous flower industry of Colombia. Bu məhz onun ideyasıydı ki, Medellin şəhəri Kolumbiyanın çiçəklənən, inkişaf edən gül sənayesinin deməli, gül sənayesini tərənnüm edən bir şəhər olmalıdır. The festival was originally referred to as the Flower Party and held during the month of May and lasted only 5 days. Həmin vaxt, deməli, bu festival, festivala necə yanaşırlar, yəni nə ad vermişdilər? Gül Partisi adı vermişlər və may ayı ərzində baş tutdu, 5 gün davam etdi. The 1957 schedule of events was limited and included only a few activities such as flower exhibition and dance parties. 1957-ci ildəki bu gül sərgisi, gül festivalı, yəni çox belə kiçik formada keçirildi. Ancaq nə ilə kifayətləndi? Yəni was limited. Ancaq bir neçə hadisə ilə kifayətləndi. Məsələn, gül sərgisi, bir də rəqs partiləri. Ondan da bitdi. Amma indiki dövrdə deyir ki, yenə çox şeylər keçirilir də. Növbəti mətnimiz. I hope you have already forgiven me. Ümid edirəm ki, artıq məni bağışlamasın. I didn't mean to hurt you when I said that I was looking for a new friend. Didn't mean belə etmək istəməzdim də. Yəni ki, sənə deyəndə ki,
Təzə bir dost axtarıram. Sənin xətrinə dəymək istəmirdim. I didn't mean to hurt you. We have been friends since we started the school and without you, my life will look like a hell. Biz məktəbə başlayandan bəri səndən dost olmuşuq və mənim həyatım sən olmadan cəhənnəmə çevrilər. I'm so lucky to have a wife like you. Sənin kimi arvadım olduğu üçün xoşbəxtəm. You have always been with me. Sən həmişə mənimlə olmuşsan. When I was ill, you looked after me. Mən xəstə olanda sən qayğıma qalmışsan. When I was sad, you looked at me and I immediately forgot my sadness. Mən qəmgin olanda sən mənim üzümə baxırdın və mən dərhal qəm qüssəmi unudurdum. I was look forward to celebrating this special day, the day when we got married. Mən həmişə bizim xüsusi günümüzü keçirmək üçün həvəslə gözləyirəm bizim evləndiyimiz gün. I wanted to write something special to you on your special day. Sən bu xüsusi gündə sənə xüsusi şeylər yazmaq istərdim. I looked through all the books we have both read to find some special wishes, but I could not find any that you deserve. Birlikdə oxuduğumuz kitabların hamısına vərəqlədim, baxdım. Amma ki, sənin layiq olduğun o arzunu, o xüsusi arzunu onların içində tapmadım. I can only say the day when you were born will always be a special day for me. Yeganə deyə bildiyim odur ki, sənin doğduğun bu gün həmişə mənim üçün xüsusi gün olacaq. I don't want to say or write this word because I never thought that I would say it to you. Mən bu sözü nə demək, nə də yazmaq istərdim. Çünki heç ağlama gəlməzdi ki, nə vaxtsa bunu sənə deyim. So I looked it up in a dictionary of language that both of us do not know. Ona görə də, yəni, ikimizin də bilmədiyi, xəbərimiz olmadığı bir lüğətdə axtardım bunu. Bu nədir belə? Adios, my best friend. Hope to see you one day again. Sağ ol, mənim əziz dostum. Ümid edirəm, nə vaxtsa yenidən görüşərik. Növbəti mətnimiz, making carpets has always been a part of Azerbaijani culture. Xalçaçılıq həmişə Azərbaycan mədəniyyətinin bir hissəsi olubdur. It's closely connected to sheep raising traditions and natural dyes in the region. Bu çox yaxından əlaqəlidir nə ilə? Rayonlarda qoyunçuluqla və təbii boyalarla çox yaxından əlaqəlidir. In the past, people obtained brownish yellow color from fig leaves, red from a plant called madder, golden yellow from powdered saffron and reddish brown from pomegranate peels. Burada madder sözü boyaq otudu. Keçmişdə deyir, insanlar rəngləri necə alırdılar? Brownish yellow, sarımtıl qəhvəyi rəngi, fig leaves, əncir yarpaqlarından, sonra qırmızı rəngi boyaq otu bitkisindən, qızılı sarı rəngi zəfəran tozundan, qırmızılı qəhvəyi rəngi isə nar qabıqlarından alırmışlar. Carpet making in Azerbaijan is a family tradition. Xalçaçılıq Azərbaycanda bir ailəvi ənənədir, nəsildən nəslə ötürülən ənənədir. In the past, men raised sheep in spring and autumn, while women collected dye stuffs and spin and dye yarn in the spring, summer and autumn. Keçmişdə, deməli, niyə ailəvi deyir? Çünki hamısı işləyirlər də bu sahədə, elə bir kişilər deyir, qoyunçuluqla məşğul edirlər yazda və payızda. Həmin vaxt qadınlar isə boyaq maddələri toplayırdılar, sonra yunu neynirdilər, ipə çevirirdilər nə vaxt yaz aylarında, yayda, payızda. Spin and dye, yəni o ipliyi, yun ipliyi, spin fırlatmaqdır da, yəni onu yunu ipə çevirməyə deyirlər, bilmirəm başqa adı nədir və onu alınan ipləri rəngləyirmişlər. It usually took women about a year to complete a carpet. Yəni, bir xalçanı bitirmək təxminən bir il vaxt alırdı. There were very few men who could weave a carpet. Yəni,
Kişiler arasında çox az adam var idi ki, onlar xalça hazırlaya bilirdilər. Young girls had to learn the art of weaving carpets. And the carpets were wow. They wow became a part of their dowry. Gənc qızlar da, yəni məcbur idilər də, elə bil öyrənməli idilər bu xalçaçılıq işini və onların hazırladığı xalçalar onların cehizlərinin içində olmalı idi. If a son got married, the mother wow, belə deyək də, a large rug for his new house. Oğlu evlənəndə isə anası gərək onun yeni evi üçün böyük bir xalça ya palaz düzəldəydi. Every carpet pattern has a story to tell. Bu xalçanın üstündəki hər pattern, yəni bəzəyin öz tarixi var. Normally it represents simple and homely life of women who make it and the scenery which they see every day from their windows, sheep, horses, different flowers and birds and so on. Yəni təbii ki, o adi, gündəli, yəni həyatla əlaqədar şeylərin təsviri deməkdir. Yəni qadınlar onu hazırlayarkən ətraflarında nə görürlər, pəncərədə nə görürlər, onu da təsvir edirdilər. Qoyunlar, sonra horses, atlar, müxtəlif güllər, quşlar və digər şeylər. Starting a new carpet is a celebration, but the completion of it means an even greater celebration for the family. Yeni xalçaya başlamaq bir bayram kimi bir şey idi. Hətta onu bitirmək ondan da böyük bir bayramdı. In the old days, when the carpets were ready, they were laid out in front of the house and passers-by stepped on them to make them tighter. Keçmiş dövrlərdə xalçalar hazır olanda onu evin önündə sərirdilər ki, gəlib keçənlər onun üstündə yerisinlər və daha da möhkəmləndirsinlər. Azerbaijanic carpets are displayed in the great museums of the world. For example, the Textile Museum in Washington, D.C., the Hermitage in St. Petersburg, the Victoria and the Albert Museum in London, and the Louvre in Paris. Demək, Azərbaycan xalçaları dünyanın ən böyük muzeylərində nümayiş olunur. Məsələn, Washingtonda Tekstil Muzeyi, Peterburgda Hermitage, Londonda Victoria Albert Muzeyi, Paris'te Louvre ve diğerleri. In 2010, the traditional art of Azerbaijani carpet weaving was inscribed on UNESCO's representative list of the intangible cultural heritage of humanity. Deməli, 2010-cu ildə Azərbaycan xalçaçılıq sənəti UNESCO'nun indi bu boyda termini tərcümə eləyək, mədəni irsiyyətini siyasına daxil edilmişdi. Növbəti mətnimiz. Pavement Picasso is another name for Julian Beaver, chalk artist from Britain. Deməli, Britaniyadan bir rəssam var, chalk da artistdir, özdə, yəni tabaşir rəssamadır, Julian Beaver. Onun başqa adı da Səki Picasso'sudur. Çünki o əsərlərini Səkidə çəkirdi, yəni çöldə, bayırda. He has created chalk drawings on the pavement for over 10 years. 10 ildir ki, yəni 10 ildən çoxdur ki, o gözəl əsərlərini Səkilərdə çəkir. He has worked in cities all over the world from Brussels to New York. Yəni, Brüsseldən tutmuş New York'a qədər dünyanın bütün şəhərlərində öz işini görmüşdü. He works with chalk, so his art, which takes about 3 days to complete, can easily be destroyed by a shower of rain. O, təbaşirlə işini görür. Ona görə də onun 3 gün, məsələn, çəkən hansı işi adicə bir yağışdan yuyulub aparıla bilər, yuyulub silinir. The most important thing for him is to get a photo at the end before that happens. Onun üçün vacib olan şey odur ki, before that happens, bu baş verməsindən, nə baş verməsindən, yəni yaxşı deyirdi, yaxşı baş verməsindən əvvəl o çəkdiyinin şəklini çəksin, yəni fotosunu çəksin. Julian Beaver says, my art is for anybody, it's for people who wouldn't go into an art gallery. O deyir ki, mənim sənətim hər kəs üçündür, yəni qaleriyə getmək istəməyən insanlar da bunu gəlib baxa bilər. It is the art for people, bu
Bütün insanlar üçün bir ince sənətdir. Settar Behluzade experimented various genres of art. Settar Behluzade de incəsənətin müxtəlif janrlarında eksperimentlər aparmışdı, yəni yoxlamışdır özünü. His unique talent was landscape painting. Onun unikal bacarığı isə deməli landşaftda belə deyək təbiət çəkilişi idi də, təbiət çəkmək idi. He always used a combination of pastel colors and made nature look more colorful and lively. O, həmişə pastel, yəni solğun rənglərin kombinasiyasını istifadə edirdilər ki, təbiəti daha da deməli, rəngarəng və canlı göstərsin. One of his famous works, The Wish of the Land, was inspired by a vision to Lake Ceyranbatan. Onun məşhur əsərlərindən biri Torpaq Arzusu. Ceyranbatan gölünə viziti zamanı, yəni ora baş etməsi zamanı ilhamlanmışdı. His artificial lake supplied Baku with fresh water. Bu, süni göl başını içməli su ilə təchiz edirdi. One day Settar went to the lake and noticed a tiny flower growing out of the dry land. Deməli, bir gün Settar gedir bu gölə və görür ki, bir balaca gül, çiçək, quru torpaqdan baş qaldırıbdı. He sensed how much the flower wished that deserted land became a flower meadow. O hiss elədi ki, bu balaca gözəl göl necə də arzu edir ki, bu quru torpaq gül çiçək bir çəmənliyə çevrilsin. Back in his studio he painted The Wish of the Land. Studiyasına qayıdıb o The Wish of the Land əsərini çəkdi. The work seems to say, where there is water, there must be beauty. Yəni, bu əsər sanki bizə deyir ki, su haradadırsa, gözəllik də oradadır. Settar Behluzade said, I don't need to go to Tahiti. Settar Behluzade dedi ki, mən Tahiti'ye gitmək lazım deyil. My inspiration comes from my own country and people. Mənim ilhamım öz xalqımdan, öz ölkəmdən gəlir. The Spanish painter Pablo Picasso was the most famous artist of his age. İspan rəssamı Pablo Picasso öz dövrünün ən məşhur rəssamı idi. He experimented different methods of painting and invented a new style, cubism. O, bir çox rəsim metodlarında özünü sınamışdı və özünün unikal üslubunu, yəni kubizmi yaratmışdı. At first sight, his work seemed difficult to understand. İlk baxışdan onun əsərləri nəsə anlaşılmayan, çətin anlaşılan bir şey kimi görünür. This is because the artist didn't paint recognizable pictures of actual objects. Bu ona görədir ki, yəni bizim tanıdığımız obyektləri, bu əşyaları rəssam bizim tanıdığımız kimi yox, başqa cür çəkirdi. The objects which he painted were only his imagination. Onun çəkdiyi obyektlər onun təxəyyülünün nəticəsi idi. The final result, the paintings came out of shapes such as cubes, triangles and circles. Və onun yəni əsəri nəticə kimi, yəni bizə necə görünür? Kublar, üçbucaqlar, dairələr şəklində bir rəsm əsəridir. Bu da maraqlı şeydir. Pablo Picasso worked for 80 of his 91 years and experimented with a lot of styles. Picasso 91 illik ömrünün 80 ilini rəssamlığa həsr etmişdi və bir çox üslubları yoxlamışdı, sınamışdı. According to the Guinness Book of World Records, he created 13,500 paintings and designs, 100,000 prints and engravings, 34,000 book illustrations and 300 sculptures and ceramics. Deməli, Guinness Dünya Rekordları kitabında qeyd olunur ki, o 13,500 əsər və dizayn, 100,000 print və naxış, 34,000 kitab çəkimi, illüstrasiyası, 300 sculpture, yəni heykəl və keramik şeylərdə əsərlər hazırlamışdı. No other artist has created so many works. Başqa heç bir rəssam bu qədər iş görməmişdir. Növbəti mətnimiz The Milkmaid is a painting of a milkmaid by the Dutch artist Johannes Vermeer who lived in the 17th century.
Sütçü, sağıcı. Hə, sağıcı qadın əsəri. Döç. Macardı da deyəsən. Macar rəssamı Joan Vermeer tərəfindən çəkilmişdi 17-ci əsrdə. The Milkmaid is now in the Rijksmuseum in Amsterdam. Ne çətin adlar var. The Netherlands and it's one of the museum's best attractions. Bu əsər indi Amsterdam'da Rijksmuseum müzeyindədir, Niderland'da. Macaristan'da da deyəsən Niderland. Və həmin müzeyin ən gözəl əsərlərindən biridir. The painting shows a milkmaid, a woman who milks cows and makes dairy products like butter and cheese. Bu əsərdən deməli sağcı qadın təsvir olunubdur. Milkmaid də o deməkdir ki, o elə bir adamdır ki, inəkləri sağır, süd məhsulları götürür. Bu süd məhsullarından yağ, pendir və digər şeylər hazırlayır. She's carefully pouring milk into a container on the table. O yavaşca ehtiyatla sütü qabdan başqa qaba süzür. Milkmaids began working in the stables before large houses hired them to do housework. Milkmaidlər, yəni sağcı qadınlar, hələ yəni hansısa böyükdə, yəni zəngin evlərdə işləməzdən əvvəl onlar stables tövlələrdə işləyirdilər. Sonra, also on the table in front of the milkmaid are various types of bread. Süddən başqa orada müxtəlif çörək növləri var əsərdə. She's a young woman and she's wearing a cap and an apron. Gənc xanımdır, başında çalması var və yaxalıq taxıbdır. Və burada da sonuncu unitin sonuncu mətnidir. Deyəsən burada mətni sıralamaq lazımdır, amma mən elə birbaşa oxuyacağam. One day the birds decided to go to see the great spirit who was in charge of all the animals. Bir gün quşlar toplaşır və qərara gəlir ki, bütün heyvanların başçısı olan great spirit, yəni böyük ruhu gedib görsünlər. They turn to the great spirit to ask for help. Onlar böyük ruha gedib nəsə kömək istəməyə çalışırlar. The great spirit thought a little on their request and decided to make paints of many colors. Hə, burada quşlar əvvəlcə rəngsiz olur, sonra gedib rəng istəməyə çalışırlar. Deməli, great spirit onların istəyi barədə biraz düşünür və qərara gəlir ki, çoxlu rənglər də, yəni qarışıq rənglər yaratsın onlar üçün. So he began painting the birds different colors as blue, white, red, green and black. Deməli, müxtəlif rənglərə boyuyur bu quşları. He painted them with every color under the sun. Yəni yer üzündə, under the sun, günəşin altında, belə bizdə yer üzündədir. Yer üzündə nə rəng varsa hamısı ilə quşlar rənglədir. What do you think why he dyed them these colors? Sence o onları niyə bu rənglərə boyadı? The great spirit explained the meaning of those colors as follows. The blue of the sky, the white of the snow, the red of the sunset, the black of the night and the green of the grass. Demə o belə təsvir elədi rənglərin mənasını ki, mavi rəng səmanın rəngidir, ağ rəng qar, qırmızı rəng günəş batmasının, qara rəng gecənin, yaşıl rəng isə otun. After that, all the birds became colorful, attractive and beautiful. Bax, bundan sonra bütün quşlar rəngarəng, cəlb edici, gözəl oldular. Once upon a time, bu da mətnin başlanğıcı idi. Deməli, C, A, B belə gedir. Birds had no color. Bir zamanlar quşların heç bir rəngi yox idi. There were big and small birds. Böyük quşlar vardı, kiçik quşlar var idi. All the plants, trees, flowers and animals were colorful. Bütün həmin dövrdə bitkilər, ağaclar, güllər, heyvanlar hamısı rəngli idi, bircə quşlar rəngsiz idi. The panda was black and white, the fox was red and the bear was brown. Panda ağ-qara idi. Tülkü qırmızı idi. Sonra ayı qəhvəyirəkdə idi. All birds looked dull. Ama bütün quşlar rəngsiz idi və çox maraqsız görünürdülər. They were jealous. They also wanted to be beautiful like other animals. Onlar da paxıllıqları tutdu. Onlar da istəyirdilər başqa heyvanlar kimi rəngarəng olsunlar.
Bu mətnlərdə yönət bitdi. Növbəti yönətdə görüşərik.